Belə ki, 90 yaşlı İtalyan Emma Maria Mazenga bu yaxınlarda öz yaş qrupunda daha bir dünya rekorduna imza atıb. Düşünün, bu qadının 90 yaşı var, yəni heç vermək olmaz. Nədə sürətlidir? O 200 metr məsafəni 51,47 saniyə qət edib. Emma 1933-cü il avqustun 1-də anadan olub, o İtalyan atletika ulduzudur. Emma müxtəlif sprint kateqoriyalarında 5 dünya rekordu, 9 Avropa və 28 İtaliya nəticələrinə sahibdir. Hər bir idmançı kimi onun da öz ritualları var. O yalnız corabsız qaçır və heç vaxt məşq zamanı yarışda istifadə edəcəyi ayaqqabını geyinmir. 90 yaşlı atlet yaş qrupunda rəqibinin olmadığını deyir. Mənim heç bir rəqibim yoxdur, ona görə də əvvəldən qalib gələcəyimi bilirəm. Sadəcə yaxşı vaxt keçirməyə çalışıram. Emmanın qaçış kariyerası 53 yaşında olanda başlayıb. O deyir ki, idman ona həyatın bütün çətinliklərini dəf etməyə kömək edib. İtaliya Avropa İttifaqında ən çox qocalmış əhalisi olan ölkə hesab olunur. Burada hər dördüncü insan 65 yaşdan yuxarıdır, dostlar.